Başına torba Azərbaycanı keçirilir. Başına torba demokratiyanı keçirilir. Başına torba hüququn keçirilir. Ədliyyə sisteminin başına torba keçirilir. Tofiq Yarabudun yox. Ona dəyən hər bir zərbə Azərbaycana dəyir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Haqq Ədalət Partiyasının Ali Məclisinin sədri Zəlimxan Məmmədlidir. Zəlimxan bəy, xoş gördük sizi. Xoş gördük bəy. Zəlimxan bəy, bilirsiniz ki, dekabrın 1-də Səbahət rayonu ərazisində fəvvarələr meydanında bir qrup insan Qazi Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirdi. Ancaq bu aksiyanın polis tərəfindən zorakı şəkildə dağıdılmasını video materiallardan, sosial şəbəkədə, eyni zamanda mətbuatda gedən materiallardan göstərilir. Sizin bir həb funksiyoneri olaraq bu məsələ ilə bağlı mövqeyinizi görüşmənizi istərdik. Sizin mövqeyiniz necədir? Bu insanların kiçik bir aksiyada, dinç bir aksiyada bu cür zorakı şəkildə dağıdılması nə dərəcədə doğrudur? Təşəkkür edirəm bəy. Təbii ki, biz Salih Rüstəmli bizim xalq hərəkatının öncülərindən biri olub. Bir ideya uğrunda savaş dostumuz olub. Və kifayət qədər Gələbəy rayonunda həm də Azərbaycan xalq hərəkatının mərkəzi qurumlarında tanınan, sözü olan şəxsiyyətlərdən biri olub və Birinci Qarabağ savaşında xüsus olaraq Gələbəyin mühafizəsində və Gələbəydə quruculuq işlərində müstəsna xidmətlər olub. Qarabağ qazisidir və onun qondarma bir ittihamlarla həbs olunması və mütləq siyasi sifarişdir. Siyasi məsələdir, hüquqi məsələ deyil. Əgər mənim də, sizin də, kimin hər bir vətəndaşın da yaxın dostları tərəfindən himayə olunması, yardım olunması normal bir şeylərdir və biz ən az mentalitetimizdə də bu dəyərlər var. Onu əsas götürüb və orada qondarma bir işlər quraraq onu mühakimə edib zindana atmaq ən azı siyasi sistemin naqisliyidir, ədliyyə sistemimizin çöküşünün təzahürüdür və siyasi sistemimizin taraz olmamasının təzahürüdür. Və bu onun aclıq aksiyası artıq mən bilən 25-26-cı və ya bəlkə də çox 28-ci gündür. Və biz diqqət ora yönəldik. Mən ümumiyyətlə metodoloji olaraq mən ola bilər fərqli düşünə bilərdim ki, biz ictimai diqqətdə Salih Rüstəminin azadlığı və onun aclıq aksiyasının gündəmdə olması avtoritet olsun və piramidanın zirvəsində olsun bu metodologiyanın tərəfdarı ola bilərdi. Ancaq dinc aksiyalardır təbii ki, bizim vətəndaşın haqqıdır. Bizim təəssüflər olsun ki, ən azad cəmiyyətin birinci atributlarından biri azad toplaşmaq və azad fikir ifadə eləmək azadlığıdır. Təəssüf ki, Azərbaycanda biz konstitusiyamıza bir şey yazıla bilər və yaxud da biz özümüzü Azərbaycan Xalq Cümhuriyyətinin varisi elan edə bilərik və nizam o bizim konstitusiyada müstəqillik haqqında, konstitusiya haqqında da ehtiva oluna bilər. Eyni zamanda bu dəyərlər sisteminə zidd davranırıq, siyasi hakimiyyətdən gedir söhbət. İnsan hüquq azadlıqları ilə bağlı ciddi problem var. Sərbəst toplaşma azadlığı ümumiyyətlə təmin olunur və konkret Azərbaycan Xalq Cəbhəsi üzvlərinin aksiyası isə əvvəldən proqnozlaşdırıldığı kimi amansızlıqla qarşılanmalı idi. Niyə görə? Onların siyasi hakimiyyət tərəfindən tam antagonist qütblərdir və bu qütblərin bir-birinə barışmaz mövqələri var və bu mövqe hakimiyyətin xislətinə uyğun olaraq zorakılıqla qarşılanmasını proqnozlaşdırmaqda çətin bir, böyük bir kəllə sahib olmağa ehtiyac yoxdur. Təbii ki, Tofiq Yaqubqulunun da azad şəkildə, konstitusiyalı olaraq aksiyada iştirak eləməsi onun hüququdur və onun hər hansı bir formada toxunmaq və durduğu yerdə qolunu vurub aparmaq bir hüquq pozuntusudur, ikinci tərbiyəsizlikdir, üçüncü polisin öz vəzifələrinə doğru yanaşmamasıdır və siyasi hakimiyyətin dəyənək funksiyasında olmasının təzahürləridir. Və hələ bu azmış kimi sonra bunun qədərcəsində döyülməsi və olmazın xəsarətlər yetirilməsi, ölümünə qədər çırpılması, başına torba keçirilmək, kənarına yerdə atılması və onu boğmaq və ya da harada canını tapşırır, orada turlayaq düşüncəsi olub burada. Bu artıq mən çağdaş dünyanın dünyada burnun analoğunu tanımıram. Məsələn, olur, insanlar döyülən də olur, vulan da olur, güllə ilə atılan da olur, falan da olur. Amma
bu cür metod, konslager deyək ki, bu metodlara uyğun bir metodlarına davranmaq və 37-ci ilin apavasını Azərbaycanda yaşatmağa cəhddir və bolşeviklərin nəvələrinin həyata keçirdiyi işdir. İşgəncə deyil, cinayət, böyük cinayətdir, dövləti cinayətdir, bəşəri cinayətdir, insanı müqəddirir, özü siyasi fəal insanı, Qarabağ qazisini, öz əqidəsi uğrunda mübarizə aparan bir insanı bu hala salmaq tərbiyəsizlik, siyasi tərbiyəsizlik və bunu eləyənlər mən deyim ki, bir mənalı şəkildə qınanır. Başına torba bilsin kimi keçirilir, başına torba Azərbaycanı keçirilir, başına torba demokratiyanı keçirilir, başına torba hüququn keçirilir, ədliyyə sisteminin başına torba keçirilir, Tofiq Yarabun yox. Ona dəyən hər bir zərbə Azərbaycana dəyir, ona dəyən hər bir zərbə millətimizə dəyir, milli maraqlarımıza dəyir. Ona dəyən hər bir zərbə düşmənə rəvac verir, düşməni Azərbaycanın üzərində daha rahat oynatma imkanları qazandırır. Və Azərbaycanda insan haqlarının bu vəziyyətdə bərbat olduğu ermənilərin əlində və onları himayə edənlərin əlində dəstavuzdur. Buyurun, öz milli maraqları uğrunda, demokrat yoldan mübarizə aparan insanların başına bu oyunu açanlar erməninin vətəndaşı olaraq yaşamasını təmin edə bilməzlər. Bu argument verir. Sabah erməni silahlanır. Biz erməni silahlanırmış. Və biz yox, daha doğrusu bu iqtidar, ona görə iqtidar bir mən algını ilə və məsuliyyət birbaşa dövlət başçısının üzərində düşür, birbaşa ədliyyə sisteminin üzərində düşür. Dövlət başçısı bu cür halları törədənləri bir mənalı ifşa edib axırına qədər cəzalandırmalıdır. Onun bəraəti oradadır. Yəni, bunu etməyəcəksə artıq bu bəraəti yoxdur və məsuliyyət daşıyır və sona qədər də məsuliyyət daşıyır və bunun özü də onun özünün siyasi kariyerəsini və gələcəyini təhdid edən bir məsələdir və o quyunu özləri qazıdılar, biz qazmamışıq, müxalifətdə qazmayıb, Tofiq Yarabunda qazmayıb, özləri özlərinə quyu qazıdılar, biz də zaman-zaman profilaktik olaraq bu quyudan əl çəkin, bu quyuya düşə bilərsiniz, deyimlərinizi də qulaqlarından vurmaqda davam edirlər, çox təəssüf. Zəlimxan bəy, dediniz ki, bu şəriklərin tövmələri tövədiblər. Sizdən öncə bir neçə müsahiblə, siyasilərlə müsahibələrində də bəzi fikirlər səslənir ki, bu dekabrın 15-də Avropa İttifaqının şərq tərəfdaşlığı proqramı çərçivəsində Rusiyanın Azərbaycanda törətdiyi təxribatdır deyənlər var. Yəni, bu cür fikirlər var. Onu da əsaslandırırlar ki, bundan bir gün öncə, noyabrın 30-unda Qaraheybət hərbi poligonunda 14 hərbçimizin təlim zamanı şəhid olması, bunu da eyni ilə Rusiyanın təxribatı ilə ələ qəllirirlər. Sizin bu bolşeviklərin tövmələri deməyiniz də biraz bu versiyanı gücləndirir. Sizin fikrinizcə burada bir deyilənlərdə bir obyektivlik var mı? Ümumiyyətlə, bir şeyi tarixi yaddaşdan çıxış edərək deyirəm, Rusiyaya bu vaxta qədər arxayın olan düzdə qalın. Rusiya arxayın olub düzə çıxan, azadlığa çıxan, rifah içində yaşayan iki, bir rəngli nümunəni heç kim göstərə bilməz. Kimlər Rusiya arxayın olub, boynunda kəndir oldu və yaxud da zopaların öldürdü. Qəddafini də götürək, bizim Səddam Hüseyni də götürək və hələlik Suriyada Bəşir Əsədin başına nə işlər gələcək və Suriya iqtidarının bu gələcəyin işi. Və Azərbaycanda da təəssüflər olsun ki, Rusiya arxayınçılıq və Rusiyanın verdiyi konspektorlara uyğun davranış, sərgiləmə gözümüzün önündə zaman-zaman da bu müşahidə olunur. Biz dəyərlər sistemi var dünyada. Yəni biz əgər Rusiya dəyərlər sisteminə imtina edən bir dövlətdir və onun siyasi hakimiyyəti dünyanın dəyərlər sistemini qəbul eləmir və onun gömülməsi uğrunda mübarizə aparırsa, Azərbaycan həmən dəyərlər sisteminə inteqrasiya olunmalıdır. Yəni demokratik dünyaya inteqrasiya olunmalıdır. Və bugün Azərbaycanın Rusiya vasitəsilə demokratiya gedən yolunun kəsməsi istiqamətində ciddi savaşlar gedir. Mən paralel gətirə bilərəm ki, 1920-ci il Məhəmməd Əbülə Suadə rejimi devriləndən sonra
37. ile kadar, represyalara kadar olan şuarlar ve olan Rusya'nın xilaskarlığı, Rusya'nın böyüğü, biz oraya integrasiya eləməliyik, o gelmezsə olmaz, o gelmezsə biz batarıq. Təbliğatı bugünkü gündə Rusofillərin, yəni onların nəvələrinin əlində həmən şuardır. Həmən AXC müsavat, yəni müsavatçılar gəldi, batırdılar. Azərbaycanı məhv elədilər, məhv olmaqdan bunları xilas elədilər. İndi də Rusiya gəlib, deməli burada ədaləti bərpa eləyəcək. Bu şuarlar gelir, yəni ona görə deyirəm, bolşeviklərin nəvələrinin əsaslandırmaq üçün argumentlərin kifayət qədərdir və biri də bu dediyimdir. Biz təbii ki, Xızıda baş verən qəzada fikir verin və rəsimlərimiz heç bir səbəb olmayıb. Kənar təsir olmayıb. Olmayıb. Bəli, dövlət sənət məhkəmənin rəisi Elçin Quliyev bu cür ifadə edir. Heç bir səbəb olmayıb. Kənar da olmayıb, daxili də olmayıb, hər şey qaydasında olub, hər şey professional olub. Təyyarəmiz ya təmirdən təzə çıxıb. Onda nə baş verib? Meteoritin mi vurdu bunu? Allah tərəfindən mi göndərildi bu? Bəlkə uzaqdan olan bir raketin vurdu bunu? Onda deyək şübhələrimiz daha çox alır ki, burada Rusiyanın barmağı ola bilir. Və təbii ki, həm Türkiyə bir gözdağı vermək ki, hazırladıqları mən belə edə bilərəm. Məntiq etibarilə o nəticə gəlir. Həm də deyək ki, qərb tərəfə burada hegemon mənəm və Qarabağ problemini siz yox, mən həll edəcəm. Mən özüm bildiyim kimi həll edəcəm. Bu mesajlar verir. Tofiq Yalqın məsələsi, yəni bu dinç aksiyana dağılması və insanların zorakılığa məruz qalması, bu artıq dəyərlər sisteminə meydan oxumaqdır. Mən necə ki, burada Rusiya ilə en platform görüşür. Biz, mən həmçə dedim, Azərbaycan bu vəziyyətdə qalacaqsa, Azərbaycanı Belarusiya və Rusiya leşinin quyruğuna bağlamaq cəhd olacaq. Yəni bu Azərbaycanın dövlət olaraq sübutudur və millət olaraq ümumiyyətlə bunun varlığının sonu demək ola bilər. Və biz bugünkü gündə bu ən azı ağıllı adamlar yuxarıdan baxarlar ki, icazə verin, qoyun, bir yarım saat, 20 dəqiqə səslənib gedəcəklər, səs salmayaq. Bizim Brüsseldə belə bir vacib görüş var, burada Qarabağ problemi ilə bağlı biz daha silahlı gedək, nümayiş elətdirək ki, görürsünüz, sərbəst toplaşma azadlığı da oldu, ən qatı müxalifətçilər də gəldi, biz onlara bir söz demədik və yaxud da diş qaydada bunları dağıla da bilərdilər. Eyni zamanda Avropa inteqrasiyadan da, o da normallaşmasından, nəsbətlərin yaxınlaşmasından da söhbət gedəcək. Əlbəttə, əlbəttə. Bu əsas məsələ odur. Deməli, şərt tərəf taşınıqlı proqramı əsasən 6 postsovet məkanı ölkələrinin Avropa inteqrasiyası və qarşılıqlı inteqrasiyalarına yardım üçün ortaya atılmış bir modeldir və fəaliyyət göstərir. Halda Qafqaz diqqət mərkəzindədir həmən qurumun və orada Gürcüstan da var, təbii ki, Azərbaycan da var, Ermənistan da var, Ukrayna da var, Moldova da var və biz burada, biz ona artıq əli boş gedirik, biz ora qınanmağa gedirik və nə baş verər ki, nəticə etibarilə Azərbaycan demokratik dəyərlərə sadiq deyil, Azərbaycan Avropa Şurası qarşısında götürdüyü öhdəliklərə sadiq deyil, sərbəst toplaşma azadlığını təmin etmirlər və ermənilərə Azərbaycanda yüksək dövlət statusu vermək üçün zəminlər var. Onlar öz vətəndaşına belədilərsə, gör ermənilərə nə olar deyərək, biz əsasən özümüzün əleyhimiz olan bir platformanın gerçəkləşməsinə şərait yaratmışıq. Burada nədir məsələ? Bu, yenə də Belarusiya ilə Rusiyanın artıq bu dəqiqə qərb dəyərlərinə demonstrativ formada nümayişyaranı mübarizə elan edirlər və bizim Azərbaycanı da təhrik edirlər, sən bunu deməlisən. Orada öz polislərimiz idi, yəni biz Azərbaycan rəsmi polisləri idi. Bu polislərə niyə bu qədər qəddar əmirlər verilir və bu qədər qəddarlıqlar baş verir? Polis bölməsi vətəndaşı qorumalı idi. Sonra mülkü adamlara verirlər ki, gedin bunu leşinə qədər çırpın. Yəni bu tərbiyyəsizliyin adına da, təbii ki, bu bəyanat olacaqdır. Dünyanın demokratik təsisatları bu məsələləri bir yana qalmayacaq və bu bizim Brüsseldə isə ola bilər, burada Rusiya və Belarusiya qazanacaq. Rusiya və Belarusiyanın nəfinə uyğun Azərbaycanın əleyhinə sanksiyalar və yaxud Azərbaycanın əleyhinə bəyanaq Rusiyanın və Belarusiyanın əleyhinədir. Niyə görə biz Azərbaycanın bu vasitədə Rusiya və Belarusiyanın istədikləri qucaqlarına atırıq ki, bu da böyük bir fəlakət. Hər halda Azərbaycan, onu qətiyyətlə deyim ki,
Azərbaycan milli maraqlara uyğun idarə olunur. Azərbaycan idarə etmə sistemi Azərbaycan xalqından çox uzaqdadır və onun ruhu ilə də, özü ilə də, şəxsiyyəti ilə də, dövlətçilik ilə də məşğul deyillər və bu demokratik dünyaya dirsək göstərmək Azərbaycanı məhv aparan bir yollardan biridir. Zəlimxan bəy, bu halda dediklərinizə rəğmən bayaq da qeyd etdiniz ki, Tofiq Yaqubunun başına torba keçirilməsi Azərbaycanda hüququn başına torba keçirilməsidir. Evet. Ancaq siz hər bir partiya olaraq daha doğrusu hazırki iqtidarla etimad hökuməti qurmaq istəyir. Bu halda hüququn başına torba keçirən bir hökumətlə etimad hökuməti qurmağa dəyərmi? Tamam. Yəni bunu hansı prinsiplərə əsaslanıb bu addımlara təşəkkür edirəm. Çox yaxşı bir sualdır. Zaman-zaman da bu aktuallığını kəsb edir. Əgər biz qütbləşmə dərinləşir və bir sistem qütbləşməni dərinləşdirir, deyir gəl savaşaq. Deyir, bax, sənin gözünü çıxarıram, səni şikəst edirəm, səni öldürərəm. Digər tərəfdə, zərər çəkən tərəfdə, təbii ki, ehtimalla və dünyada baş verən metodologiyalarla alternativ arayışında olacaq. Sabahları da vura bilər, sabah o da xəsarət götürə bilər və nəhayət nə baş verir? Azərbaycanda qütblər arası savaş bir növ söz savaşından qanlı savaşa keçir. Vətəndaş müharibəsi və yaxud digər deməli xoşa gəlməz Azərbaycan dövləti sübut aparacaq bir hadisələr meydana çevrilə bilər. Əgər bugün aqressiv kütlə bir yerdə bir cərəyan tərəfindən əgər ona imkan verilsə, inandırıb bir gündə prezident vaxtını yağmalıyam və Azərbaycan məmurlarını məhv edirlər və bu qədər aqressiya olan bir yerdə Haqq Ədalət Partiyası ağırlı və baş verən indiki durumda statik durumun Azərbaycan dövlətçiliyi və milli maraqlarımızı təhdid elədiyinin fərqindədir. Mən siyasi təcrübəli adamam. Mən 30 ildir bu meydanlardayam, qurucularla olmuşam, fədakarlarla olmuşam. Və məni bu hərəkəti gətirən Qarabağ yanğısı olubdur. Qərb Azərbaycandan qovulan insanlar olubdur. Vətəndaş olaraq buna hayqıraraq mövqe ifadə eləmişik. Və bugün biz ucuz emosiyalarla və qisatçılıq bir düşüncələri ilə siyasi meydana, siyasi dialoglardan, polemikalardan o meydana verər isə, inandırım burada PKK da maraqlıdır. Sabahları silah da verə bilərlər, müəyyən dairələr. İran dəyərlər sisteminə zidd olan bir rejimdənə qədər ki, baxmayalım, biz Aşxabadda müəyyən sazişimizə plan elədik. Eyni zamanda o ayatullarlardan birini dediyi kimi şirlə oynamayın. Yəni o yatır yerkəndə Azərbaycana, Azərbaycana zərbəni vura bilər. Orada onun çeteləri vasitəsilə Azərbaycanda silahlı qarşıdurmalara, adekvat addımlara və bumerang effektlərinə qədər apara bilər ki, bu Azərbaycan dövlətini itirə bilər. Və biz Haqq Ədalət Partiyası nəyidir? Bəyim, etimad hökuməti hakimiyyətlə birləşib dağıtmaq üçün deyil. Azərbaycanın qurumundan çıxartmaq üçün şərtimiz çox aydındır. Cənab İlham Əliyev, biz sizə dövlətimizin düşdüyü durumu, millətimizin düşdüyü durumu, onun ac vəziyyətdə, hüquqsuz vəziyyətdə buraxıldığı bir durumda Azərbaycanın bu durumdan xilas modelini təklif edir. O da etimad hökuməti deyəsiz. Müvəqqəti milli etimad hökuməti. Görürsən, müvəqqəti milli etimad hökuməti nədir? Bu vəziyyətdən sən çıxarda bilmirsən, səni girovluqdan çıxartmaq istəyirik, səni yad təsirlərdən qoruyaraq Azərbaycanı qorumaq istəyirik ki, sənin əliyindən Azərbaycana əleyhinə imzalar qoydurmasınlar və sənin əliyindən Azərbaycanın daha pis salahlara daşımasınlar. Biz ona görə etimad hökuməti nə olur? Yəni Azərbaycan Partiyası hakim komandadır, hakimiyyətdədir. İstəsən də istəməsən də pisdilər, filandırlar. Məsələn, onların bundan sonra pisliyini subut eləmək üçün böyük fədakarlıq eləmək lazımdır, bəy. Pisliyi subut olunuqdur. Küçələrə çıxıb danış insanlara. Aliminlə də danış, hərbiçisi ilə də danış, polisi ilə də danış, o pıçıltı ilə deyə bilir, bir uca səsləri, siyasiləri danışdır. Ucqarlara gəliyilə bu insanlar bu hakimiyyətdən doyublar, kişinin oğlu. Və onların yenidən bunlar mürtəcə edilər, filandırlar, subut eləməyə ehtiyac yoxdur. Biz qalır ki, mürtəcil düşüncələrdən Azərbaycanı necə xilas edə bilər? Millətimizin burada yeri haradadır? Dövlətimizin dayanıqlığının təməli haradadır? O, təklif elədiyimiz ideal modellərdən biri konfrontasiyalar ki, dərinləşir getirə
Milli Etiraf Hükümetidir. Yalnızca partisi ve bizim hep de daxil olmak şartıyla müxalifətin əsas qüvvələrinin iştirakıyla portfellər bölünür. Müvəqqəti ikillik konstitusiya islahatı olacaq. Şartımız Mərkəz Seçki Komissiyası yuxarıdan aşağı məntəqələrə qədər dəyişdiriləcək. Bütün maraqlı tərəflər bu prosesdə iştirak edəcək. Balaca böyük partiyalığından asılı olmayaraq, özünü sınamış bütün qüvvələr, 30 ildə siması olan bütün qüvvələr bu prosesdə iştirak edəcəklər. Və biz dövlət başçısı ilə protokol imzalayacağıq. Milli Etimad Hökuməti ona tabidir, eyni zamanda bu işləri görmək üçün gəlir. Bu işlərin adı bir, Azərbaycanın qatı qütbləşmədən nisbətən mötədil yaxınlaşmaya daşımaq, siyasi uzlaşma və dinamik bir formada bunu inkişaf elətdirmək. İkinci, milli təhlükəsizliyimizlə bağlı, dövlət təhlükəsizliyimizlə bağlı bir proqram hazırlayıb, bütün qüvvələri səfərbər eləyərək dirənişimizi göstərmək. Üçüncü, Türkiyə ilə çox qısa zamanda mövcud olan hüquqi əsaslar var. Onun əsasında Türkiyənin Azərbaycanda qarantiyor rolunda çıxış eləməsi üçün addımlar atmaq. Türkiyənin istər Şuşada konsulluğun açılması məsələsi, istər 3 bölgədə Gəncə, Naxçıvan və Şuşada hərbi bazaların qurulması. Növbəti ən ciddi məsələ demokratik keçirdik. Biz deməli, demokratik parlament seçkilərinin keçirilməsinə nail olduq. Demokratik parlament seçkilərinin keçirilməsinə nail oldusa, parlament yeni hökumətin tərkibini müəyyən eləmək üçün rotasiyalandı. Biz ondan qabaq hüquqi əsaslar ki, qoyuruq və prezidentin növbəti prezident seçkilərinə qədər toxunmazlığı təmin eləmək. Müəyyən amnistiyalar var, müəyyən iqtisadi amnistiyalar var, siyasi amnistiyalar var ki, bu hökumətin çərçivəsində bunlar baş verəcəklər. Bu nə olur? Siyasi təqiblərin yol verilməzliyi, qanunun nazirliyinin təmin olunması. Bunlara bu öhdəliyi qoymaq və prezident seçkilərində də bu prezidentlə, onun varisi kim olacaqsa, onun da iştirakı ilə, bütün tərəflərin bərabər iştirakı ilə prezident seçkilərinə keçmək, kim qalib gələcəksə, demokratik qaydada, azad ədalətli seçkilər onun əlini sıxacaq. Əgər onlar bu hakimə, gerçək xalqın iradəsində seçilərlərsə, bu qədir despotik düşüncəni Azərbaycanda idarə edə bilməzlər, mümkündür. Yəni, parlamentimiz artıq çox partiyalı parlament olur, fraksiyalar qurulur, fərqli bir siyasi mübarizə parlamentə daşınır. Nəzəri cəhətdən mümkün olmayan kimi, utopik görməmlər, bəyim. Amma eyni zamanda dünyada bax, bir modellərə baxaq, konfrontasiyaların olduğu yerdə uzlaşma modelləri etimad hökumətidir. Etimad mühitinin yaradılmasıdır. Yox, ya da biz götürək, dağlara çəkilək, vətəndaş müharibəsinə gedək. Orada nə baş verir onlar? Ona görə də bu ideyanı biz deməli durmadan yenidəcəyik. Tərəfdaşlarımız kifayət qədər çoxalır. Siyasi tərəfdaşlarımız çoxalır və bu hadisə, bu mənəliyyə gecə tezi onlar saman çöpü lazım olanda tutacaqlar bu ideyada. Biz inanımız belə. Hazırda hakimiyyətdən sizin bu təklifinizə bir reaksiya var mı? Hakimiyyətdən reaksiya belədir. Əgər bunun qabağına sərt çəkib, daş atıb başlarını tutmurlarsa, bunu müsbət dəyərləndirir. Siz kimsiniz? Bunların ritorikasında çox yaraşan bir şeylər var. Yekəxana, Harun, Saymazyana, bunlar yoxdursa, ən azı bunu, o suskunluğun içərisində bir şüur altı bir razılıq elementi kimi dəyərləndirdik. Mən Azərbaycan, yəni görünən figurlardan ibarət deyil, Azərbaycan iqtidarında mən də düşüncəmə görə millət o qədər üzr istəyirəm, eybəcər və nurlar deyil ki, onların içindən çıxan bütün nadir üstlər olan bu hakim komandadır da, bir orta təbəqədə kifayət qədər dəyərli kadrlar, dəyərli simalar var. Yəni onlar güclülər, onlar yeri gələndə Azərbaycan siyasi sisteminin yerinə qurulmasında söz sahibi, yəni təcrübəlidir, həm də söz sahibi olacaqlar. Ona görə də bizim hətta müraciət olunub, belə virtual müraciət olunub və müraciətimizi bizim hörmətli sədrimiz müraciət edib, bunu doğru dəyərləndirməlidirlər. Mənə də səlahiyyət verilib dövlət hakimiyyət orqanları ilə əlaqələrin qurulması, konkret Ədalət Vəliyevlə də görüşmək. Təbii ki, onun daxili protokolu nədir, onu bilmirəm, amma mən mütləq olaraq, Ali Məclisin sədri olaraq sədrdə dönə-dönə də ifadə edəyim.
Ve bu hemsel biçimini deyerek bir ifade de edeyim. Tabii çoğu iddiada değilim. Ben fonksiyonel bir bensem ama idare heyeti Serdar'ın teşrifiyle bana sabahiyat verir. Ve ben bu diyaloglardan da kaçınacağım. Bizim ancak bütün hallarda o diyalogların ortasında vereceğimiz teklifin temel burada da o yazılı şekilde təqdim olacak. Yani yazılı orada təqdim olacak. Günler sadece havaya vermirik. Mən fonksiyonel olarak bu ideyanı doğru bilirəm. Bu ideyanı Azərbaycanın çıxışı bir yolu bilirəm. Bu ideyanı tamamıyla məhv olmaqdan milli kimlik məsələsinin dirçəlməsi üçün bir adım hesab edirəm. Türk kimliyi, buna mesela bir etnik bir Türk ne deyirsə, Türk kimliyi, Türk milliyetçiliği Azerbaycan'da hakim olacağı təqdirdə Azerbaycan'da etnik kimlik problemi olmayacak, milli azlıq problemi olmayacak. Bizim büyükləri esas mesele Türk kimliyini, deməli super etnos olarak burada Türk kimliyini, onun ruhunu hakimiyyətə daşımaq, idarə etməyə daşımaq lazımdır və onda Talış da bizdəndir, sağ qolumuz Talışdı, sol qolumuz Ləzlidir, ürəyimizin başı belə digər millətlərdir. Biz orada ayrımcılıq eləməyəcəyik. Ali olan qanundur, ali olan dövləti dəyərlərdir, konstitusiyadır. Onun qarşısında hamı bərabər olacaq, o cümlədən bütün etnik kimliklər də bərabər olaraq Türk kimliyi ilə bir yerdə bu dövlətin dayağı olacaqlar. Bütün sistemi pozulurlar, bəyim. Bütün sistem pozulur ki, burada Türkün haqqı olmasın, Türkün sözü olmasın. Baxmayaraq, biz Türk dövlətlər təşkilatı qurulur. Bəli. Azərbaycanda Azərbaycan dövlətinin adı Azərbaycandır. Azərbaycan dövlətinin dili, dövlət dili Azərbaycan dilidir. Bu nə dildir? Hava icad eləmişsiniz bunu. Bunun bir tarixi, bir təməli var mı? Bu Türk dili haradadır? Niyə bir leksik quruluşumuzda biz Azərbaycan türkləri deyərək bir ifadə nə prezidentin, nə məmurların dilindən eşidilmir? Amma Türk dövlətlər birindir. Türk dövlətinin təməlində biz kimi ortaya qoyaq, hansı hüquqi sənəd ortaya qoyaq. Bəlkə biz qayda yetişmək önəmlidir ki, dövlət dili türk dilidir. Konstitusiyamızda, yadınızdadır da, 95-ci konstitusiyasında isə o Azərbaycan dili ilə solundur. Və biz türk dövlətləri ilə inteqrasiyanın modellərini qoyduq ki, biz hətta konfederasiya qədər gedə bilərik, o zaman idi. Biz geci tezi bizim bundan başqa türk dünyasını və Azərbaycanı və Türkiyənin çıxış yolları yoxdur deyərək, büyüklər reallaşan və kifayət qədər də sağdan soldan vurulan Türk dövlətlər təşkilatı və ya da Aşxabad zirvəsində fərqli boyatlar olur. Proses gedir, amma prosesin getməsi üçün Azərbaycan Türk kimliyinin Türk dövləti olduğunu sübut eləməlidir. Azərbaycan Türk dünyasının ağırlıq mərkəzi olduğundan biri olaraq müharibə şəraitindədir, ciddi problemlər var. Yükün ağır bir hissəsini öz əlinə götürməlidir. Türk milləti deməlidir ki, Anadolu Türkçülüyü, ortası Türkçülüyü. Bu yük mənimdir. Bu yük İlham Əliyevin deyil. Bu yük bir qrupun, bir firqənin deyil. Bu millətin yüküdür. O millətin yükündə biz götürməliyik. Ağırlıq bizim üzərimizdə olmalıdır. Qonşularımız bilirik, dünya dəyərlər sisteminə düşməndirlər. Amma eyni zamanda bizim çıxış yolumuz bizim var olmalımızdır. Bizim vəhdətli olmalımızı, bizim etimad mühitində yaşamağımızı, bizim siyasi qütblər arasında uzlaşmanı tapmağımızdır. Bunun üçün də tarixi örnəklər də var. Ən azı Məhəmməd Əmin Rəsulzadə dönəmində erməni fraksiyası da var idi. Dini fraksiyalar da var parlamentdə. Biz bunun nümunələri var Azərbaycanda. Biz bu nümunələri yenidən gündəmə gətirib, gündəmə daşımalıyıq və buna cəsarətli olmalıyıq. Zəlxan bəy, Türk Dövlətləri təşkilatının yaranmasından söz açdınız, dilimizin türk dili olmasını önə çəkdiniz. Ancaq diqqət etdinizsə, noyabrın 26-sında Soçi görüşündə Rusiya Prezidenti Putin Azərbaycan Prezidentinə Azərbaycanda 34% məktəblinin Rus dilində təhsil almasına görə razılığını, təşəkkürünü ifadə etdi. Bu halda bizim türk dilli, sizin sözünüzü qüvvət olmuşkən, bir türk dilli dövləti olduğumuzu bir önəmsəndiyini görürsünüz mü? Azərbaycanda rus dilinin geniş təbliği, təşkilatı yayıldığı halda. Yəni bu biz, bax, görsünüz, statik, real vəziyyətimiz qorxuludur. Real vəziyyətimiz Azərbaycanı fərqli bir səmtə aparır. Konfrontasiyanın mövcud olması və bunun dərinləşməsi də bu cür tendensiyaların, bu cür Azərbaycanın milli maraqlarını təhdid edən cərəyanın Azərbaycanda hakim olmasını gətirib çıxardır. Biz əgər dövlət başçısı və Xarici İşlər Naziri Rusiyaya rus dilli məktəblər və əhalinin 34%-nin artıq rus dilində danışması haqqında hesabat verirsə, bu rusfayçılıqdır, bu biabıçılıqdır. Bu Azərbaycan
dövlətinin və milli kimliyinin deməli, yüz istirən, üzərində kölgə salmaq çox yüngül bir ifadədir. Onu edal ayaqla basıb gömülməyə hesablar, deməli, qədər ağır bir təcavüzdür və dəhşətdir. Mən Rus millətinin heç zaman biz əleyhinə ifadə işlətmədik. Rus despotizminin əleyhinə ifadə işlətdik, putinizmin əleyhinə ifadə, Jirinovskilərin, Salavroyların, Zaxarovadaların, planların əleyhinə ifadələr işlətdik. Azərbaycan milli dövlətdir və Azərbaycanda təhsil milli dildə olacaq. Özəl sektor olaraq Rus məktəbinə açmaq istəyənlər, özəl universitet olacaq, özəl məktəb olacaq. Ged başsınlar, yığılsınlar, maliyyəsini tapsınlar, nə inəsinlər. Bunun heç mənəyinə deyil. Heç zaman mənəyə ola bilməlidir. Bir Bakıda bir mənə özəl Rus məktəbi ola bilər olsun. Və yaxud da biri də ola bilər amma bu dövlət büdcəsi hesabına. Dövlətin vəsaitini, bu millətin qanından kəsilir. Və insanlarımızı azdırıb başqa bir səmtə ki, nicat oradadır. Amma tam bunlar mı? Ora hətta uşaq qoyanlar ki, 20 yanvarı törədən bunlardır. Xocalı soyqırımı törədən bunlardır. Qarakənd təyyarəsində məmurlarımızı vuran bunlardır və bunların hesabələridir. Və Ermənistanı silahlandıran bunlardır. Azərbaycanı qanına qəltəl edən bu vaxta qədər ki, müharibədə ortalama 40 minə qədər şəhidimiz var, bunlar verən bunlardır. Məhəmməd Əmir Əsədə rejimini dövrən bunlardır. Güney Azərbaycanda Pişəvəli hökumətini devrən bunlardır. 12 generalımızı 1920-ci ildə Güldəvaran eləyən bunlardır. Məhəmməd Əmir Əsədənin ailəsini sürgün eləyib, birini o tərəfə, birini bu tərəfə qətliam eləyən bunlardır. Bunların fərqində deyilmi? Milli hökuməti devrən, Rəsulzadə hökumətini devrən, Elçibəy hökumətini devrən bunlardır. Və bunun fərqində deyilmi ki, bu dil sənə fayda verməyib. Biz uşaqlarımızı təbii ki, bu regionda, hətta mən Fars dilində, Rus dilində, bu iki dövlət, böyük dövlətlərdir, Gürcü dilində bir təbəqə üçün öyrənilməsi çox doğrudur. Və onun metodologiyası məktəflər, milli məktəblərin üzərində ola bilməz, bu xəyanətdir. Milli məktəblərin avtoritetini salmaq olmaz, bu xəyanətdir. Və yaxud da artıq ağızı göçərlər durub danışırlar ki, milli məktəblər Azərbaycan ədəbi dilini deformasiya uğradır. Rus dilində oxuyanlar ədəbi dili daha gözəl bilər. Nə qədər tərbiyyəsiz olasan, nə qədər bu millətdən uzaq olasan ki, bu cür ifadələri ağızı gətirəsən. Dünyada millətlər, xalqlar milli məktəb uğruna mübarizə aparırlar. Şəhid verirlər, qan tökürlər, üsyan edirlər, dualar edirlər. Allah verib bunları bizə. Hər Gürcüstanda olsun milli məktəblərin bağlanması haqqında cərəyanlar var. Bunlar Azərbaycan türkünün mahiyyətini dərk eləməyən, Azərbaycan milli varlığını, milli kimliyini dərk eləməyən, bizdən olmayanlar, rusofillər və onlara zuy tutanların işidir və bir mənalı şəkildə Azərbaycanda bu qədər 300-dən yuxarı məktəb, 340 məktəb, 40 məktəb dövlət büdcəsində fəaliyyət göstərən məktəblər bağlanmalıdır. Mən bir mənalı deyirəm və özəl məktəb olaraq gücü çatır açıb. Rus dilini öyrənmək üçün Azərbaycan məktəbləri, milli məktəblərində rus dili dərsləri tədris olunur, ingilis dili tədris olunur. Niyə biz orada tədris metodologiyasını dəyişmək istəmirik ki, daha güclü şəkildə insanlarımız 10-10-cu sinifə gələndə rus dilində danışmağı öyrənsinlər və yaxud əlavə kurslar var ki, keçsinlər kurslarda rus dili daha dərin öyrənsinlər. Amma bunun üçün milli məktəbləri nə Gürcüstanda, nə Azərbaycanda aşağılamaqla o artıq yenə deyirəm, elə bil ki, yenə də dövlətçiliyi, milli kimliyi, milli şuuru, tarixi şuuru uzarmaq təzdən bir torba keçirməkdir. Onu boğmaqdır, onu nəfəsliyinə azaltmaqdır ki, burada Türk kimi düşünmüyün, millət kimi düşünmüyün. Sadəcə bir qarınız, bir başınız var, onu kimi düşünün. Sadə kosmopolit olun, bunu kimi düşünün. Bax, bu düşmənlərə xidmət edən bir şeydir. Yəni, biz indiki zamanda, son 30 ildə, bir Əbülfəz Elçibəy dönəmində milli kimlik, türk kimliyi hakim olmağa gəldi. Hətta milli azınlıqlara ən böyük hüquqları verən fərmanın da müəllifi Əbülfəz Elçibəy. Milli azınlıqlar, etnik qruplarla bağlı dövlət proqramını hazırlayan və onu imzalayan Əbülfəz Elçibəydi. Və o, ondan sonraki tənəzzüldə baxın nə baş verir. Öləziyən türk kimliyidir, öləziyən soyad, o vaxtları hətta soyadlarımızın milliləşməsinə qədər məsələlər olur. Yəni, türk kimliyinin hakim olması, milli qayıdış, milli tarixi yaddaşın bərpası istiqamətində ciddi adımlar atıldı. Biz ona görə də Azərbaycan xalqı, onun avanqard hissələrindən biri,
avantgard hissəsi deyək, Türk kimliyi hakim olmalıdır. Bunun üzərində işləməliyik. Biz öləziyən millətçilikdən çıxmasaq, millət dövlət dilemması içərisində biz tənəzzülə gedən bir mexanizmə çevirə bilərik. Biz Azərbaycanda, məsələn bizim çox dəyərli alimlərimiz var, nəsib və xüsusilə bu sahədə nəsib-nəsibli araşdırmalar aparır. Məsələn, Fransanın, Avropanın millətə keçid və millətdən sonra millət dövlət vəhdətini qurub və inkişafın təməlinin orada olması haqqında kifayət qədər konseptual yanaşmalar var. Biz oradan da yanaşaraq Azərbaycan dövlətinin gələcəyinin var olmasında, milli azlıqlarında var olmasında, rus dilinin daha yaxşı milli dillə paralel öyrədilməsində və rus dilini öyrənərək vətəndaş olmaq, dolğun vətəndaş olmaq, bu dövlətdə bağlı olan vətəndaş yetişdirməyin yolu rus məktəblərini çoxaltmaq yox, milli məktəbləri qoruyub avtoritetin qaldırmaqdan ibarətdir. Bunun üçün də bir çalışmalıyıq. Çox sağ olun, Zəlimxan bəy, təşəkkür edirəm.